60'dan çox üzv dövlətin gənc nümayəndəsinin iştirak etdiyi Qoşulmama Hərəkatı Gənclər Sammitinin 3-cü günü. Bugünün mövzusu bir qədər fərqlidir. Belə ki, summit çərçivəsində Qoşulmama Hərəkatının yüksək səviyyəli iclasının simulyasiyası baş tutdu. Nümayəndələr digər ölkələri təmsil etdi. Fərqli dövlətlərin perspektivlərindən yola çıxaraq müxtəlif həll yolları irəli sürdülər. Simulyasiya çərçivəsində iştirakçılar süni yaradılmış böhran ssenarisi üzrə öz təmsil etdiyi ölkənin mövqeyindən çıxış edərək ümumi razılığa gəlməyə çalışır. Azərbaycanı Liviyalı nümayəndə təmsil edir. İştirakçılar bu məşğələni post-pandemiya dövrünün prioritet istiqamətləri üzrə fərqli yanaşmaların nümayiş olunması baxımından əsas təcrübə kimi qiymətləndirir. Mən Seyşel adalarının nümayəndəsi kimi çıxış edirdim. Mövzumuz əsasən aclıq və qida təhlükəsizliyi problemləri idi. Seyşel balaca ölkə olmasına baxmayaraq təbii ehtiyatlar baxımından zəngindir. Lakin qida ehtiyacının 68%-dən çoxunu idxal etməsi strategiyanın düzgün olmadığının göstəricisidir. Bu səbəbdən də hərəkətə üzv dövlətlər diplomatik əlaqələri artıraraq bir-birinə kömək etməlidirlər. Mərakeş krallığını təmsil etdiyim üçün çox qürurluyam. Əsasən COVID-19 pandemiyasından sonra dünyada qida təhlükəsizliyi problemini müzakirə etdi. Kifayət qədər maraqlı fikirlər səsləndirildi. Beləliklə, biz diplomatlar olaraq bir-birimizdən çox şey öyrəndik. Qvineyanı təmsil edirdim. Belə nəticəyə gəldik ki, innovativ və ciddi düşünməyə başlayaraq strategiyaları dəyişməli və planlarımızı yenidən qurmalıyıq. Yalnız bu halda qarşılaşdığımız çağırışların ötəsindən gələ bilərik. Sənayeləşməklə yanaşı kənd təsərrüfatı sisteminin müxtəlifliyini təmin etməliyik. Burada fikir mübadilələri zamanı hərəkatın üzv ölkələri olaraq bir-birimizin təcrübəsinə yararlanırıq və bu fikirlərə gənclərin innovativ yanaşması qlobal böhranların həllinə töhfə verə bilər. Qeyd edək ki, bu 2021-ci ilin oktyabrında təsis olunan Gənclər Şəbəkəsinin ilk sammitidir. Tədbirin keçirilməsinin əsas əhəmiyyəti Qoşulmama Hərəkatı Gənclər Şəbəkəsinin beynəlxalq təşkilata çevrilməsi mövzusunun müzakirəsidir. Sammit iyulun 29-una dək davam edəcək. Səkinə Hacıyeva, Xalid Əliyev, ATV Xəbər.